Hanımlar görürsünüz bu tür köpüğdedir. Hanımlar, yarpaq dolması bükəcəm. Daha doğrusu, yarpaq dolmasını gəlinim bükəcək. Mən yenə də gürcü xəlgəli hazırlayıram. Mənim uşaqlarım bir yemək yedilərsə, neçə gün ardarda onu yeməlidirlər. Deməli, burada ətdi, soğandı, duz, istiyot, düyü, sonra nə var? Nanə, mənim uşaqlarım yarpaq dolmasını nanə ilə sevirlər. Nanə qurusu. Belə. Bir də ki, yağ, kərə yağı, xanımlar, mən biraz əridirəm. Ət çox yağlı olmayanda, lap yağlı olsa da, həddindən artıq quyruqlu olanda belə deyək, yağ əlavə etmirəm. Ancaq belə yağ əridirəm, içərisinə əlavə edirəm. İndi gəlinim gətirəcək, bişirəcək, mən də gürcü xəngəli hazırlayacağım. Xanımlar, bu deməli dolmalıqdır. Bu da gürcü xəngəli üçün olan ətdir. Elə yenə əti gözü yarı götürmüşəm, yenə bir, iki soğan rəndədən keçirmişəm. Deməli, bir dəstə keşniş, qırmızı istiyot, qara istiyot, belə. Bir də yarı stəkandan çox su əlavə etmişəm. Xəmiri də yoğurmuşam, indi başlayıram hazırlamağa. Yəni, hazır formalarını sizə göstərəcəm. Xanımlar, işlərimizi bitirdik, gəlinim dolmaları bükdü, mən də gürcü xəngəlini hazırladım. Bunları dondurucuya qoyacaq, inşallah sabaha qalsın, sabah günorta üçün. Bu gəlinimin əl sərgəsi, maşallah, dolmaları bükdü. Onları da bunun üzərindən yığacaq xanımlar, görürsünüz, altdan bir sıra yığdı, sonra da üzərindən yığdı. Bu da gürcü xəngəli. İndi xanımlar, bunları elə padnosda dondurucuya qoyacam. Üzərinə dolmanın stres çəkəcəm. Elə padnosda dondurucuya qoyacam. Sabah günorta üçün, ola bilər sabah axşam üçün. Gürcü xəngəli də sabah günorta üçün. Elə padnosda bir-bir qoyacam, donacaq. Sonra bir dənə paketə yığıram. Və yaxud da bir dənə plastik qaba yığıram, saxlayıram. Yəni, neçə gün sonra da İstifadə edə bilərik, bişirib yiyə bilərik. Düşbərəni, gürcü xəngəlini, sonra özbək mantısı, bunların hamısını hazırlayıram bir gün öncədən, iki gün öncədən, sonra rahat olur. Salam aleykum, gözəl xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Necəsiz, neynirsiz? Evimə, mətbəximə, kanalıma xoş gəlmişsiniz. Mən burada südlü aş bişirəcəm, həmişəki kimi. Bilirəm, hər zaman südlü aşı bişirib paylaşanda mübahisəli olur. Bəzi xanımlar yazırlar ki, südlü aş belə olmur. Xanımlar, hər zonanın özünə xas yeməkləri, özünə xas mətbəxi var. Biz tərəfdə buna südlü aş yox, hətta süd aşı deyirik. Mən bilirəm, siz dediyinizə biz südlü plov deyirik. Onu dəmləyirik, kişmiş falan da əlavə edirik ona. Ona biz südlü plov deyirik, süd aşı demirik. Südlü aş, süd aşı isə bu cür, indi mənim bişirdiyimə deyirik. Mən, deməli, düyünü əvvəldən bişirmişəm, yumru düyü. Yarım litr burada, 500 milli. Süd götürmüşəm. Ona görə bir armudu stəkan, yox, yarı armudu stəkan, bir litr süd edəndə bir armudu stəkan düyü götürürəm. İndi 500 ml süd götürəcəyim üçün, deməli, yarı armudu stəkan düyünü yudum, balaca qazanda qaynadı, bişdi, suyu çəkiləndə əlavə etdim bu qazana. İndi həmin bişmiş düyünün üzərinə südü əlavə edəcəm. Yəni, düyü bişir də sadəcə bu südlü aş, süd aşı dediyim, bu buna nə deyirik? Biz desert deyirik də buna. Bu, yəni, qatlaşana qədər bişiririk. Sonra xanımlar, deməli, bir armudu stəkan şəkər tozu əlavə edəcəm. Sonra videonu tezləşdirəcəm ona görə. İzləməyən izləyicilərim üçün deyirəm bunu. Bir litr süd götürəndə bir böyük xrusta stəkan şəkər tozu götürürəm.
Ancaq yarı armudu seçən düyü götürəndə bir stəkan, bir armudu seçən şəkər tozu götürürəm. Əslində şəkər tozunu həmən əlavə etmirik, çünki düyü həlimini buraxmır o zaman. Şəkər tozu düyünü bərk edir. Ancaq mən əvvəldən düyünü bişirdiyim üçün artıq düyü bişib, belə deyək də, həlimi də öz canındadır. Azacıq, yəni canında suyu var, əlavə etdim bu qazana. Ona görə mən elə südə əlavə etdikdən sonra həmən şəkər tozunu da əlavə edəcəm. Qatlaşana qədər bişiririk, yəni bişməyə bir dəqiqə falan qalanda xanımlar, kartoşka kraxmalı, kukuruz kraxmalı fərq etməz. Bir yemək qaşığı, bu arada az qalıb kraxmalı, bir yemək qaşığı süddə, suda həll edirik, əlavə edirik üzərinə. Yəni o da qaynayır, altını söndürdükdən sonra bir paket vanilya əlavə edirəm. Sonra isti-isti qablara yəni tökürəm. Belə, üzərində də darsın gəzdiririk, yəni darsını biz sevirik. Bu qədər gözəl xanımlar. İndi hər zonanın özünə məxsus yeməkləri, özünə məxsus mətbəxi var. Mən demirəm ki, mütləq belə olmalıdır. O zaman siz iradlarınızı bildirə bilərsiniz. Sadəcə biz belə edirik. Siz dediyiniz südlü aş, aşa isə biz südlü plov deyirik. Bu cür gözəl xanımlar, südə əlavə edeyim. Elə şəkər tozunu da əlavə edirəm. Ancaq əgər düyünü birbaşa südə bişirəcəksinizsə, düyü bişənə yaxın şəkər tozunu əlavə edin ki, şəkər tozu düyünü bərk edir, həlimini yəni qoymur buraxsın. Kraxmalla vanil sonda. Xanımlar, bu bişsin, sonra deməli qarışım hazırlayacağım, stullarımı siləcəm, elə silmişkən də sizlərlə paylaşacağım. Xanımlar, yenə məhsulları yığın bura sizlərlə. Deməli, qarışım hazırlayacağım birlikdə. Həm deməli, Home Life-ın məhsulu olan damla ilə hazırlayacağım, həm də əvvəldən hazırladığım, daha öncə hazırladığım Arab sabunu ilə olan qarışımı hazırlayacağım. Necə deyərlər, deyir hər şeyin təzəsi, dostun köhnəsi, mən Home Life-də işləyirəm deyə bəyəndiyim başqa məhsullardan da vaz keçməyəcəm. Ağ sirkəyə 4 belə qablaşdırma varımdır. Belə bitmişdir, yenisini gətirdim. Bu qablarımı da yumuşam, tərtəmiz. Belə, gözəl xanımlar, hər zaman hazırladığım Arab sabunu, ağ sirkə, su qarışımı və hər hansı bir ətirləndiricidən əlavə edirdim. İndi Home Life-in ətirləndiricisindən əlavə edəcəm. Bu bir, bir də damla ilə hazırlayacaq, gözəl xanımlar. Damla ilə keçən dəfə hazırladım qarışımı, mətbəximdə istifadə etdim, çox bəyəndim, soyucumu sildim, divanlarımı sildim, çox bəyəndim, indi stullarımı da bununla siləcəm. Və axşab təmizləyicidən niyə istifadə etməyəcəm? Çünki axşab təmizləyici axşab, yəni taxta. Ancaq qapları, mebelləri, döşəmənin silinməsində istifadə etmək olar. Ona görə axşab təmizləyicidən istifadə etməyəcəm. Stullarımın da təmizliyində damladan istifadə edəcəm. Damlanın, belə deyək də, damla daha genişdir. Yəni, daha çox səthlərin təmizləməsində damladan istifadə etmək olur. Ona görə də mən də sizlərə daha çox damlanı məsləhət görürəm. Axşab təmizləyici çox gözəldir, xanımlar, bəyəndim, yəni döşəmələri də silə bilərsiniz. Ancaq mən yalan demeyim, mən düzdür, döşəməni bir dəfə videoların birində sildiyim zaman test edərəm, yəni onu da bəyənib bəyənmədiyimi sizlərə deyərəm. Ancaq mən yalan demeyim, mən döşəmənin silinməsində axşab təmizləyicidən istifadə etməyəcəm. Niyə? Bəyənəcəyimdən əminəm, ancaq istifadə etməyəcəm. Çünki
O bəzi xanımlar demiş ki, mənim büdcəm uyğun deyil. Mən gün ərzində 3 dəfə silinir bizim döşəmə. Ona görə mənə uyğun deyil. Mən elə Arap sabunu sirkə qarışımı ilə döşəmələrimi silməyə davam edəcəm. Ancaq indi imkanlı xanımlar alıb aşağı təmizləyici ilə döşəmələrini də silə bilərlər. Hər zaman videolarımda qeyd edirəm ki, mən yəni özəl günlərdə evə qonaq gələcək falan filan o zaman ətirləndiricidən də istifadə edirəm. Döşəməni sildiyim zaman hər hansı bir yəni ətirləndiricidən əlavə edirəm qarşıma. Sirkə və arab sabunu qarşımına əlavə edirəm. Məsəl üçün elə bir günlərdə bəli aşırı təmizləyicini istifadə edərəm. Ancaq gündəlik aşırı təmizləyici ilə döşəmələrimi siləcəm yalan olar. Amma silmək istəyən xanımlar, imkan edə bilən xanımlar yəni edə bilərlər. Bu qədər xanımlar, bu 5 sim, 5 yana yaxın kraxmal əlavə edəndə göstərəcəm, yəni izləməyən izləyicilər üçün. Sonda da vanilya əlavə edəcəm. Bu qədər gözəl xanımlar. Sizlər nə edirsiniz, sizlər nə iş görürsünüz, nə işlə məşğulsunuz? Mən artıq qışlıqlarımı etdim, bitirdim. İndi heyva vaxtı olanda, heyva zamanı heyvanla mürəbbəsini edəcəm. Xanımlar, bu arada kələm tursun artıq uşaqlarım yiyir, mənim böyük olanlarım ümumiyyətlə yemir. Ümumiyyətlə oğlanlarım mənim kərəm tursu yemirdilər. Ancaq inanın ki, demək, 3 balon alındı da. Balonun biri yarısı gedib. Deməli, 5 gündür dünəndən yiyilir. Yəni, çox bəyəniblər uşaqlarım. Sirkə ilə etmişəm deyə çox bəyəniblər. Mən yəni, yalan deyərəm, sirkə ilə etmirəm. Sirkə balımızdan o heç, amma kərəm tursun sirkə ilə etmirdim mən. Çuğundurla mən sevirəm, uşaqlar da çuğundurla sevmirlər. Ona görə bunu çox sevdilər. Çox sevdilər. İndi inşallah bitərsə, indi bir də alıb edərəm. 3-4 gün onsuz da gəlir də, alınır da, yetişir belə deyək. Tutma yetişir, elə deyirlər də. Bunu da tez-tez qarışdırırıq. Xanımlar, artıq hazırdır, indi söndürəcəm. Qatılığı, yəni bu cür yaxşıdır. Çünki soyduqca daha da qatılaşır. Lap azca sulu qalır, belə deyək də. Və soyduqca da qatılaşır. Söndürürəm. Və vanili əlavə edirəm. İndi isti-isti qablara çəkəcəm. Soysun, üzərinə darçın səpəcəm və qoyacam soyducuya. Soyducu da qalır, belə deyək də, soyducu da özünü tutur, çox dadlı, ləzzətli olur. Sizlər də hazırlayın, yeyin, noş edin. Belə. Mən bunu digər, sobanın digər tərəfinə qoyum, burada soymaq da olsun.
Mən qarşılma hazırlayacağım indi. Xanımlar deyəcəklər ki, hər videoda bunlardan danışır. Xanımlar, mənim kanalımın adı Evimin Sərgəsidir. Sərgə, təmizlik bir-biri ilə yəni yaxın olan işlərdir. Əlbəttə ki, öncə təmizlik, sonra səliqə. Ona görə də təbii ki, belə şeylər daha çox olacaq. Xanımlar, deməli belə. Hər zamanki qarşımı hazırlayım ilk öncə. Mən artıq göz əyarı edirəm. Ancaq sizlər hər zaman deyirəm ki, bir stəkan, məsələn, bir armud stəkan su götürün, yarı armud stəkan ağ sirkə, Arab sabunu, harca bir çay qaşığı qədər çox olanda, yəni, yapışqanlıq olur. Çünki onun tərkibində yapışqanlıq var. Ancaq böyle təbii tərkibli məhsuldur. Bu sudur, gözəl xanımlar. Mən göz yarı götürdüm. Sirkəyi də açıram yenisini. Bu arada xanımlar, xanımlar barmağımı soruşurlar. Xanımlar, barmağımda az, belə deyə də əyrilik. Görürsünüz, az yox, elə əməlli boşluq qalıb əyrilik. Yəni, ən çətin işləri, ağır işləri solandan edirəm, sağandan edə bilmirəm. Şükür Allahın bugünkü gününə, buna da şükür. Ancaq ki, ağır işləri solandan edirəm. Niyə açılmadı? Bu iki barmağım işləyir, amma iki barmaqla da etmək olmaz axı. Nəyisə edə biləndə edirəm, aça bilmədim bunu. Aça bilmədim xanımlar. Hər zaman açıram, açılır, aça bilmədim. Bilmirəm, niyə açılmadı. Açıldı. Göz yarı mən əlavə edirəm. Ancaq sizlər bir armud stəkan su, yarı armud stəkan ağ sirkə, bir çay qaşığı araq sabunu. Ətirləndirici də yəni zövqünüzə görə. İstəyirsiniz əlavə etməyin. Mən də çox hazırlamışam, ona görə göz yarı edirəm. Çox əlavə etmirik. Yetərlidir. Çox olanda xanımlar. Yenə qeyd edirəm. Çünki bəzi xanımlar yazırlar ki, ləkə-ləkə oldu, gözgüləri sildik. Çünki çox əlavə etmişsiniz. Ancaq xanımlar divanda, stulda, parça materialı olan divanda, stulda, sonra xalçada iri nəsə bir ləkə oldu, nəsə töküldü. O zaman bu qarışımdan təbii ki, ləkə getməz. Arab sabunun özündən birbaşa həmin ləkənin yəni böyüklüyünə görə, həcminə görə bir damcı, üç damcı əlavə edirik, belə barmağımızla yayırıq, bir 5-6 dəqiqə gözləyirik, sonra silirik, o gedir. Eyni ilə də damla. Damla super. Belə xanımlar, bu da demək Home Life-ın ətirləndiricisidir. Çox bəyənirəm bunu. Çox, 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 çox. Çox, həqiqətən çox az əlavə edirəm. Evdə təmizlik etdiyimiz zaman, yəni çox gözəl, xoş ətir. Yəni, ətrafa yayılır da. Çox xoş. Bu da belə, gözəl xanımlar. Bu bütün gün evimizdə nə təmizlik edirik, gəlin qaynana. Bu qarışımdan istifadə edirik. Yəni, nəyi göstərmək istəyirəm? Mən sırf reklama işləmirəm, sırf ancaq Home Life-a alın yox. Mən Home Life-a sizi qazancı üçün dəvət edirəm. Gördüyünüz kimi köhnədən olan məhsullardan da istifadə edirəm. Bunu da damla ilə hazırlayacağım. Dəyərli xanımlar. Burada deməli sirkə var. Bəzən sirkədə hər yerə istifadə edə bilmirik də, bilirsiniz, sirkədə ağartmaq var, sirkə mikrobları öldürür, ləkən aparır, qoxunu iyi aparır,
yəni bəzi mətünt mebellərdə falan, yəni sirkə qarışımından istifadə edə bilmirik. Mən də mebel ağdı deyə istifadə edirəm. Bunu keçən fəsildə sizə dedim 300 ml. Yəni tutun 300 ml-dir. Bu qədər 300 ml-dir. Sonra damla. Deməli xanımlar, damlanın üzərində arxasında yazılıb ki, 5 litr suya 30 damla. 1 litr suya da 6 damla edir. 300 ml də 1 litrin 3-dən 1-i qədər olduğu üçün 2 damla mən əlavə etdim. Amma sonradan unutdum sizə deyə. Mən 1 damla da əlavə etmişdim. 3 damla olmuşdu keçən videoda. Çünki 300 ml 1 litrin 3-dən 1-i qədər deyil də. 3-dən 1-i qədərdən biraz artıq taxı. Ona görə də 3 damca əlavə etdim. Yəni, çox gözəl oldu. 1, 2... 3. Çox gözəl xanımlar, nəticə verir, çox gözəl effekt verir. Yəni bu cür. Bu qarışımla istədiyiniz yerdə təmizləyə də bilərsiniz. Hətta yəni Arab sabunu qədər onun daha güclüsüdür belə deyək. Burada sirkə qarışımı var deyə tünd mebellərdə istifadə edə bilmirik. Ancaq sirkə əlavə etməsəniz edə bilərsiniz. Belə. Bu damla qarışığıdır, gözəl xanımlar. Belə, yəni gəlin qaynana bilirik də hansının içində nə var, hansını harada istifadə etmək olar. Belə, yenə qeyd edirəm, mən döşəmələri də Arab sabunu ağ sirkə ilə silməyə davam edəcəm. Ancaq sizlər istəsəniz, hansı xanımlar istəsə, yəni səhv etmirəmsə 14 manat 90 qəpikdir, endirimlə, belə 18 neçədir. Yox. Xanımlar, səhv etdim, o axşam təmizləyicidir. 14.90 endirimli qiymətidir, 18. Ola bilər səhv edərəm də, yəni kim, hansı xanım sifariş etmək istəsə, zaten katalogda qiymətini görəcək. Ancaq bu səhv etmirəmsə, 15.90 almışam, belə 20 neçiyədir, yumuşaldıcı. Belə gözəl xanımlar, hazırladım. Ancaq indi stullarımı gedirəm silməyə, stullarımı təbii ki, bunlarla silməyəcəm də. Bunlarla, məsəl üçün, mebeli, nə bilim, dəzgahı, stolu, stulları, nə bilim, pəncərəni, şüşəni istənilən bir yerə də püskürdürük, silirik. Ancaq stulları silmək üçün, deməli, 1 litr su götürəcəm, 1 litrə 6 damla. Həmin bu damladan 6 damla 1 litr suya əlavə edəcəm. Necə ki, divanlarımı sildim, elə də stullarımı siləcəm. İndi mən gedeyim. Damla ilə stullarımı silməyə. Xanımlar, indi başlayıram stullarımı silməyə. Yenə təmiz bezlər götürmüşəm, lazım olsa yenə götürəcəm. Arab sabunundan fərqlidir biraz damla. Çünki Arab sabunu ilə sildiyim zaman divanlarımı, stullarımı, gözəl xanımlar, 3 bezdən istifadə edirdim. Təbii ki, onlar... Yəni, lap yaxşı olduqca başqa bezlərdən dəyişirdim. 3 bezlə. Bir bezi bu qarışım hazırladığım, yəni, suda isladırdım, sıxırdım, divanı, stulu silirdim. İkinci bir qabda su gətirirdim. İkinci bezlə, həmin təmiz suda bezi isladım, üzərindən sanki durulayırdım. Çünki Arab sabununun tərkibində yapışqanlıq var. Üçüncü bezlə də qurulayırdım. Ancaq damladan istifadə etdiyimiz zaman sadəcə, deməli, 2 bezdən istifadə edəcəm, 1 qabdakı sudan istifadə edəcəm. Təbii ki, qabdakı su çirklənərsə, yenidən su gətirəcəm. Deməli, 1 litr su götürmüşəm, 6 damla əlavə edəcəm. Yenə deyirəm, üzərində yazılıb 5 litrə 30 damla, deməli, 1 litrə 6 damla. Bezin birini isladacam, stulu siləcəm, ikinci bezlə də qurulayacam, durulamağa gərək yoxdur. Digər bezlərlə də həmin bezlər yaş olduqda, yəni dəyişəcəm. Lazım olsa yenə bezlər götürəcəm. Xanımlar, deməli, bir, iki, üç, dörd, beş, altı. Bu
Buyur gözəl xanımlar. Bu arada bezlərim təmiz köhnəliblər. Özümə yeni bezlər almağı düşünürəm. Düzdür, Home Life'da bezlər var. Xanımlar da razılıq edirlər. İnşallah bu ayki sifarişimi də edəcəm. 2 ədəd bez 12 manat 50 qəpik. Mən düşünürəm ki, həmin bezlərlə notebook'u silməyə, televizorları silməyə bu cür yerlərdə istifadə edəcəm. Ancaq belə təmizliklərdə mənə bezlər lazımdır. Onlar baha da ola bilmirəm. Onlardan da istifadə edə bilərəm, yoxsa yox. Amma bu cür bezlər istəyirəm. Bunlar köhnəliblər xanımlar. Artıq, yəni belə deyək də, tük buraxırlar. Elə mətbəxtdəki stullarımı da bu cür qarışımla silirəm. Xanımlar, bizim evimizdə hələ balaca uşaq yoxdur, düzdür, nəvəm var. Yəni ki, yeriyən, yazan, ləkə salan, yeyib əlini sürtən uşaq olmadığı üçün bizdə tərtəmizdir hər bir şey. Sadəcə olaraq belə deyək də, tozunu istər-istəməz də, istər-istəməz nə qədər olmaya toz, qonur, belə deyək də, çirk olur, olur. Amma ləkə başqa şeydir. Yəni, elə olmur, ona görə bizdə elə bir. Bir dəfə belə sildiyimiz zaman olur tərtəmiz. Bir dəfə bir xanım yazmışdı ki, sizin stullarını sürüyəcək, nə bilim, güzü düşəcək, nə bilim, qurt düşəcək. Xanımla, gördüyünüzdə necə sıxıram bezi? Yalandan, yəni bunun parçasını silirəm də. Onunla niyə bunu güzü düşsün ki, yəni altındakı taxta var, güzü düşəcək. Nə gözəl xanımlar, sadəcə quruluyuram. Yəni, durmamağa gərək yoxdur. Sizə nümunə üçün bir-iki stulu silib göstərirəm. Sizlər də bu cür edin. İndi baxırda ola bilsin, sizin stullarınız daha çirklidir. Ləkəlidir həmin yerlərə birbaşa, yəni damlanın özünə əlavə edin. Bu arada xanımlar, nəvəm səsə küyə öyrəşib, yatır. Yəni, yatanda da heç bir maniyyəsi yoxdur. Belə iş görürük, danışırıq, elə öyrəşdirmişik. Bu cür gördünüz xanımlar. Yəni, tərtəmizdə sadəcə tozu falan bu cür geçsin. Bezi isladım. Digər hissələrini silim. Xanımlar, görürsünüz, bu cür köpük də edir. Mən nümunə olaraq bir stulu silib sizə göstərirəm. Digərlərini mənə rahat deyil belə bu geyimdə silmək. İndi nəvəm də qalxacaq. Hay-küy ailəmi götürəcək. Mən sadəcə nümunə olaraq sizlərə göstərirəm. Yəni, bu qayda ilə silirəm. Kanalımda da dəfələrlə etmişəm, görmüşsünüz. Bu cür. Sonra stulu çevirirəm, altında silirəm, ayaqlarında silirəm. Bu cür. Mən sizlərə sağollaşıram, gözəl xanımlar. Allah amanında qalın, Allah əmanət olun. İnşallah yeni-yeni gözəl-gözəl videolarda görüşmək üzrə. Bir daha xatırladıram, hansı xanımlar Home Life məhsullarından, bu keyfiyyətli məhsullardan alıb evində istifadə etmək istəyirsə, indirimli qiymətə mənə şəxsiyə yazın, nömrəmi hər zaman qeyd edirəm. Mən sizlərə indirimli qiymətə sifariş edərəm öz adımı. İstəsəniz, ünvanınıza qədər çatdırırlar kargo vasitəsilə. İstəsəniz də, yəni gedib özünüz, mən sizə kod verərəm, gedib ofisdən götürərsiniz. Öpürəm gözəl xanımlar, hələlik. Sizlər də necə silirsinizsə, hansı üsullarla rəy bölməsində yazın, hamımız bir-birimizdən yararlanıq. Yəni, bildiyimizi bölüşək, bilmədiyimizi öyrənək, həyat paylaşınca gözəl, gözəl xanımlar. Həyat paylaşınca gözəl.